Aksiyon oyununa xoş gəldiniz. Xoş gəldik. Uşaqlar, dünya ölkələrini tanıyırsınız? Bəli. Elə isə aksiyonumuza başlayaq. Kim dünya ölkələrini tanıyır? Rəhim. Misir. Doğrudur. Munis. Avstraliya. Doğrudur. Röşən. Azərbaycan. Doğrudur. Yunis. Tunis. Doğrudur. Rahib. Doğrudur. Ayxan. Mongolistan. Doğrudur. Kənan. Rusiya. Doğrudur. Növbəti adam deyənə qədər gözləyirsən, Kənan. Xaqani. Türkiyə. Deyilməmişdi ki. Deyilmişdi. Türkiyə deyilib. Deyilməyib, bəli. Davam edirik, Ləman. Rusiya Federasiyası. Stop. Təəssüf, Ləman. Geç arxada gözləm. Türkanə. Çin. Doğrudur. Ülvi. Çin. Çin. Doğrudur. İlahə. Mongolistan. Stop. Təəssüf. Mongolistan deyilmişdi. Arxada gözləyirsən. Ayxan. Libya. Doğrudur. Rahib. Hindistan. Hindistan. Doğrudur. Rahib, sən gözləyirsən, sən ayaqda gözləyirsən. Rəhim. Peru. Doğrudur. Yunis. Argentina. Doğrudur. Yunis, afərin. Röyşən. Kanada. Doğrudur. Türkanə. Meksika. Meksika, doğrudur. Uşaqlar, biraz bərtdən və ucadan deyirsiniz. Doğrudur, Röyşən, sən əyləş. Munis. Cavab yox. Brazilya. Doğrudur. Neymət. Abuş. Doğrudur. Rəhim. Sudan. Sudan. Doğrudur. Ayxan. İran. Doğrudur. Xəqani. Brazilya demişdi. Mən demişdim. Çox təəssüf, Xəqani, sən uduzdun. Kənan. Çin də deyilib. Çox təəssüf, Kənan, sən də uduzdun. Səid. Doğrudur. Munis. Kuba. Doğrudur. Neymət. Pakistan. Doğrudur. Yunis. İndoneziya. Hara? İndoneziya. Doğrudur. Ayxan. Polşa. Doğrudur. Uşaqlar, xahiş edirəm, bərtdən və ucadan deyin. Səsiniz düşmür. Polşa. Doğrudur. Munis. Fransa. Doğrudur. Röyşən. Angola. Doğrudur. Türkanə. Tanzaniya. Bəli. Rəhim. Yaponiya. Doğrudur. Səid. Kanada. Axırıncı deyən gözləyir. Kanada deyilmişdi. Çox təəssüf. Hakimlər tapdı. Munis. Tanzaniya. Tanzaniya da deyilmişdi. Çox təəssüf, Munis, sən də uduzdun. Uşaqlar, sağ tərəfdən düzülün, o tərəfə yox. Sağ tərəfə, bu tərəfə düzülün. Ay, sağ ol. Və aksiyonumuz davam edir. Yunis. Madagaskar. Doğrudur. Röyşən. Özbəkistan. Doğrudur. Özbəkistan. Türkanə. Oman. Doğrudur. Ayxan. Ukrayna. Doğrudur. Rəhim. Doğrudur. Röyşən. İtaliya. İtaliya, doğrudur. Neymət. Əlcəzayir. Əlcəzayir deyilmişdi. Bəli, çox təəssüf, Əlcəzayir deyilmişdi. Hələ ki, Röyşən qabaqdadır. Türkanə. Mərakeş, bəli. Röyşən, sən əyləş. Rəhim. Almaniya, doğrudur, paytaxtı Berlin şəhəri. Əlcəzayir yox idi uşaqlar. Deyilib yazın, qeyd edin. Ayxan. Ayxan. Və Rəhim gözləyir, Türkanə. Dublin. Dublin paytaxtı uşaqlar. Xeyr, paytaxt deyil, əyləş, fikirləş. Paytaxt deyil. Daha doğrusu paytaxtdır, ölkə deyil, üzr istəyirəm. Ayxan. Çad dövləti var, düzdür. Yunis.
Bərtdən. Niger. Doğrudur. Röşən. Efiopiya. Doğrudur. Türkanə. Sudan. Doğrudur. Ucadan. Rəhim. Togo. Doğrudur. Sudan deyilmişdi mənə. Sudan deyilmişdi. Hakimlər diqqətli olun. Sudan. Sudan deyilmişdi. Sudanı kim dedi? Türkanə, çox təəssüf, sən də uduzdun. Hakimlərdən xahiş edirəm, bir qədər diqqətli olun. Yaxşı? Adları qısa yazın və diqqətli olun. Rəhim gözləyir. Ayxan. Afqanistan. Doğrudur. Afqanistan, çox təəssüf, deyilmişdi. Sən də uduzdun. Yunis. Nepal. Doğrudur. Rəhim, sən əyləş. Başqa ölkə deməsəz, Yunis qalib gələcək. Rəhim. Afrika materikdir. Otur fikirləş. Necə? Cənubi Afrika. Bəli, Cənubi Afrika Respublikası var. Car yazın qısaca. Car, Cənubi Afrika Respublikası. Başqa ölkə deyilməsə Rəhim qalib gələcək. Röyşən? Mozambik. Doğrudur. Əyləşsən. Başqa ölkə deyilməsə Röyşən qalib gələ bilər. Buyur, rahib. İraq. Doğrudur. Rəhim? Doğrudur. Yunis? Somali. Somali. Doğrudur. Bakti. Somali var uşaqlar. Deyilməyib. Başqa ölkə deyilməsə Yunis qalib gələ bilər. Gəlin Yunisi bir alqışlayaq. Uşaqlar siz də bu tərəfə keçin. Bu tərəfdə xəritənin yanında durun, qarşısında bu tərəf. Hə, Röyşən? Ekvador. Ekvador, doğrudur. Rəhim? Bolqaristan. Bolqaristan, doğrudur. Başqa ölkə deyilməsə Rəhim qalib gələ bilər. Gəlin Rəhimi alqışlayaq. Uşaqlar, biraz həvəslə alqışlamaq lazımdır. Röyşən? Tayland. Doğrudur. 5-ə qədər sayıram. Başqa ölkə var. Buyur Rəhim. Fransa. Fransa deyilir. Çox təəssüf Rəhim. Sən çox güclü oyunçuydun. Çox təəssüf. Başqa ölkə deyilməsə Röyşən qalib gələ bilər. Buyur. Bakı. Bakı şəhərdir. Ölkə axtarıq. Həyəcanlanma. Başqa ölkəni tap. Yunis. Pakistan. Pakistan. Hanı Pakistan? Siyahıda varmı? Pakistan. Bəli, siyahıda var. Çox təəssüf. Pakistan da deyilmişdi. Və Yunis də tərk eləyir. 3 nəfər qalıb. Buyur, rahib. Almanya. Almanya. Təəssüf, sən də duzdun. Əgər ölkə adı deyilməsə, Röyşən qalib gələ bilər. Buyur, Ülvi. Ermənistan. Ermənistan deyilməmişdi, bəli. Başqa bir ölkə. Uşaqlar, gəlin axıra qalan şagirdlərimizi alqışlayaq. Buyur, Röyşən. Ruanda dövləti var, doğrudur. Ülvi? Melaneziya. Melaneziya adalar qrupudur. Sənə başqa ölkə adı fikirləşməyə şans veririk. Əyləş. Axırıncı dövlət adı Ruanda oldu. Ruanda dövləti Afrikada yerləşir və soyqırıma məruz qalmış ölkələrdən biridir. Ruanda dövləti çox kiçik ölkələrdən biridir. Ruanda da dövlətindən sonra artıq başqa bir ölkəni Ülvi deməsə, Röyşən qalib gələ bilər. Gəlin Röyşəni alqışlayaq. Və 5-ə qədər sayaq. 5 4 3 2 Ülvi. Avropa. Avropa qitədir. Bir də şans verək. 5 4 3 2 1 Ülvi. Sözüm var? Yoxdur. Röyşən bu dəfə də aksiyon oyunumuzun qalibi oldu. Gəlin Röyşəni alqışlayaq. Röyşən, səni təbrik edirik. Röyşən, sən ikinci səfərdə qalib gəlirsən. Uşaqlara nə demək istəyirsən? Ürək sözlərin nədir? Mən uşaqlara deyirəm ki, onlar da gələn səfər yaxşı işləyək edərsinlər. Onlar da qazansınlar. Ay sağ ol. Uşaqlar, gəlin bir yerdə dünya azərbaycanlılarına salam söyləyək və oyunumuzu bitirək. Dünya azərbaycanlılarına salam.
Rövşən çempion, Ülvi isə ikinci yerin sahibidir. Son, Ülvidən qabaq isə kim çıxmışdı? Rahib çıxmışdı. Rahib də üçüncü yerə çıxdı. Gəlin, bu üç nəfəri bir yerdə alqışlayaq.